İslam dünyası öz problemlərini özü həll etməli və beynəlxalq təşkilatlara ümid bağlamamalıdır. Bu fikirlər Qüds günü və Qarabağ mövzusunda keçirilən tədbirdə səsləndirilib. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ardınca tədbiri giriş nitqi ilə açan Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı Qarabağın işğalından danışıb. O bildirib ki, Qüds və Qarabağ eyni dərdi və taleyi bölüşür. Çünki hər iki ərazi xristiyan dövlətləri tərəfindən işğala məruz qalan müsəlman ölkələrinə məxsusdur. Odur ki, həm Qarabağın, həm də Qüdsün azadlığı yalnız İslam dünyasının birliyindən keçir. Ardınca tədbirdə çıxış edən Azərbaycan İslam Partiyasının sədri vəzir Ruhani Alim Hacı İlham Əliyev münaqişələrin ciddiliyinə diqqət çəkib. O bildirib ki, İslam dünyası məsələnin mahiyyətini düzgün dərk edib anlamalıdır. AYP-in sədri vəzi bildirib ki, Qüds gününün elan olunmasından 40 il ötüb. Qüds günü əqidə və din mübarizəsidir. Ruhani alim əlavə edib ki, 40 ildən sonra düşmənin tüzü açılıb. Bugün düşmən əslində İslam dini ilə mübarizə apardığını etiraf edir. Bu mübarizə həm də Qarabağda aparılır, çünki Qarabağda müsəlman torpaqdır. Hacı İlham Əliyev əlavə edib ki, düşmənin hədəfləri öncədən dərk edilməli və mübarizə bu hədəflərə uyğun aparılmalıdır. Olana da başa düşdüyüm ki, artıq İslam aləmi ayrılır. İslam dünyası 40 il bundan qabaqki deyil ki, öz istədiklərini tətbiq edə bilsinlər və nəticə alsınlar. Artıq başa düşdüyüm ki, Tədbirdə söz alan Azərbaycan İslam Partiyasının keçmiş sədri Hacı Ağa Nuri bildirib ki, işğalçılarla bərabər işğalı zülmü dəstəkləyənlərə qarşı da ölüm şüarları səsləndirilməli və bu şüarlar gələcək nəsillərə çatdırılmalıdır. Hacı Ağa Nuri ATƏT və digər beynəlxalq təşkilatlara ümid bağlamağın gərəksiz olduğunu da diqqətə çatdırıb. Tədbirdə söz alan Qarabağ uğrunda İslam Müqavimət Hərəkatının rəhbəri Rövşən Əhmədli isə bildirib ki, beynəlxalq təşkilatların Qarabağ adlı dərdi yoxdur. Qüds və Qarabağ müsəlman dünyasının dərdidir və bu problemlər milli birlik vasitəsilə həll edilməlidir. Devam sədri ilahiyyatçı filosof İlqar İbrahimoğlu da çıxışında İsrail rejiminin Fələstin torpaqlarının işğalı nəticəsində yarandığını dilə gətirib. O bildirib ki, bugün iqtisadi yanaşma ilə Fələstini vurmağa cəhd edirlər. Belə ki, işğalçı rejim yeni Fələstin layihəsi yaratmağa çalışır. Bu layihə isə 6 milyon Fələstinlinin öz doğma yurdlarına qayıtmaq hüququnu ləğv etməyə yönəlib. Daha sonra tədbirdə çıxış edən Azərbaycan İslam Partiyasının funksioneri politoloq Akif Heydərli bildirib ki, hər bir müsəlman zülmə məruz qalan müsəlman qardaşına yardım etməlidir. Bu hədisin Peyğəmbərdən miras qaldığını xatırladan AYP funksioneri müsəlman dünyasının müqavimətə səsləyib. Azərbaycan İslam Partiyasının Qadınlar Şurasının sədri Növrəstə İbrahimov isə çıxışında müsəlmanların və zülmə, haqsızlığa boyun əyməyən bütün insanların Qüdsə yürüş etməli olduğunu dilə gətirib. O bildirib ki, heç bir dünya dövləti Qüds şəhərini işğalçı İsrailin paytaxtı kimi tanımır. Bu isə müqəddəs şəhərin işğala məruz qalmasının bariz nümunəsidir. Tədbirdə digər çıxış edənlər də mövzu ətrafında önəmli fikirlər səsləndiriblər. Azad olunması 1 milyondan artıq